Gəncənin mərkəzində yerləşən Nəsib bəy Yusif bəyin evidir. Orada olan bir küçənin adı qoyulubdur Nəsib bəy Yusif bəyin adına. Bu küçə əvvəllər, indi bir günləri o küçə çox pis vəziyyətdədir. Küçədə 5 dirək var, birində şıx yamır gecələr. Küçə süpürülmür, küçə asfalt çəkilməyibdir. Bərbad vəziyyətdədir, baxımsızdır. Əvvəllər Sovet əski Sovetlərdə o küçənin adı Leytinant Şmit adını olubdur. Mənim yadımdadır ki, o küçənin asfalt döşəməsi var idi. Dirəklərdə gecə şıxlar yanırdı, süpürülürdü, təmizlənirdi. Yəni, bu günləri bu Nəsib bəy Yusif bəyə bu olan hörmətsizlik nə dərəcədə doğrudur? Yəni, bunu adımı bu gün dəyişək bu küçənin adını, yoxsa bu küçəyə bir abadlıq etmək üçün bir qüvvələr varmı? Yəni, bunu bir taplarmı imkan, ya vəsait, ya yaşayıcılarmı versin bu vəsaiti ki, bu küçəni abad eləsinlər? Xahiş edirəm, buna bir mümkün dərəcədə dövlət səviyyəsində nəzarət olunsun, nəzərə alınsın. Görək, bu küçəyə bir abadlıq imkanı varsa da eləməyə nə yaxşı olar. Bu şəhərimizdə bu problemlərdən danışarkən əsasən su problemidir. Su saatla verilir də. Yaxşı olar ki, gündəlik bu karta keçdiyinə görə, kartın istifadəçilə istəyirik ki, qurqla sutqa 24 saat suyumuz gəlsin. Bir yol problemlərdir, araq məhlələrdə yol problemləridir. Bir də ki, şəhərin işıqlandırılması ilə bağlı problemləri həll eləsələr, yaxşı olar. Mən özüm hal-hazırda Sevinç qəsəbəsində yaşayıram. Özüm də ikinci qrup əhaliləm. Bizim Sevinç qəsəbəsində biraz telefon problemi var. Özüm ikinci qrup əhali olmaqla vəziyyət eləmişəm neçə yerlərə. Öydə qoca anam, qoca atam, 82 yaşında, bunlar xəstədəndir. Telefonla dışarı çəkmirlər. Dəfələrini getmişəm, deyirlər, gəlb çəkirik. Gözlüyün. Mənim şikayətimə baxan yoxdur. İkincisi, su problemidir. Su problemi də belədir də. Gələndə gəlir, gəlməndə gəlmək. Dəfələrin su olmur, əziyyət çəkirik, çətinlik çəkirik. Sonra, üçüncüsü də problem odur ki, qəsəbədə bəzi yerlərdə işıqlanma var, bəzi yerlərdə işıqlanma yoxdur. Əsas 11-ci küçədə, 11-ci gedən yolda küçədə, 4-cü küçədə, 5-ci küçədə, 6-cı küçədə işıqlanma var. Qursava yerlərdə yoxdur. Daldıya yerlərdə işıqlanma yoxdur. Yollar pis vəziyyətdədir, bərpa olunmur. İnsanlar, qoca yaşlı adamlar əziyyət çəkir. Gedib gələşir, biraz çətinlik çəkirlər. Bağmanlar qəsəbəsi Gəncənin ən böyük ərazilərindən birisidir. Bu yaxınlarda onun bəzi küçələrində asfaltı yenidən çəkilib. İki küçəyə, Gəncəvi küçəsinə və Təbriz küçəsinə, bir də Bayan küçəsinə lampalar qoyulub asfaltla bərabər. Lakin Bağmanın bir çox vacib küçələri, işlək küçələri, gündə bəlkə orada yüzlərlə, nə bilim mən, 500-lərlə maşın gəlib keçir. Ahalinin sıxıq yaşadığı bir yerdir. Küçələr bərbat halda, yayda tozdan, torpaqdan tərpənmək olmur, qışda palçıqdan. Bax, bu küçələr həm də o mərkəzi asfaltlanmış küçələri xarab eləyir. Oradan maşınların təkərində gələn palçıq həmin küçələri sıradan çıxarır. Vaxtından əvvəl sıradan çıxarır. Gəncəvi küçəsi ilə Təbriz küçəsinin kəsişməsində asfalt zamanı təzə turba salınıb. Həmin turba iki gündən bir dolur, Təbriz küçəsinə başşağı su gedir. Zibil xırtdəyə yığılır. Bax, iki gün bundan qabaq. 255-74-01. Bax, görürsünüz mü? Dəfələrlə zəng eləmişəm. Əzbər deyirəm. Nümrə yadımda əzbər qalıb bu yaşımda. Su idarəsinə demişəm. Ad familiyamı götürüblər. Gəlib təmizləyiblər. Nə olsun? 2 gündən, 3 gündən sonra yenə heyl olur. Nəysə o turbanı böyük turb eləmək lazımdır bəlkə. Və yaxud da kəmin turbanın üstündən bəzi hissələri götürmək lazımdır. Heç olmasa tutulanda yerli adamlar təmizləsin. Bax, nə qədər zibil yığılmışdı. Sağ olsun da bu günlər, bu gün
Maşın gəldi, yığdı. Əmbə çox zaman yığmır, küçə zibillə dolur, oralar iyi verilənir, qışda onların hamısı həmin su donacaq, sürüşkənliyə əmələ gələcək, adamlar, uşaqlar, hətta maşın qəzası da ola bilər. İctimai təşkilatlardan, vacib qurumlardan xahişim budur ki, bir Gəncə sakini, bir Bağmanlar qəsəbəsinin axsaqqalı kimi bu işə bir tədbir görsünlər. Yollar çox bərbat haldadır. Məcbur cəmaat avtomobil yolu ilə gedir gecələr. Yollar çox xaraba gündədir. Buna kim baxır? Niyə baxmırlar? İşıqlar bəzi küçədə, bəzi yerdə lampalar yanır, bəzilərində yanmır. Bax, fikir verən yoxdur. Ona görə cəmaatın narazılığı bundandır. Sizə yol yoxdur, bərbat haldadır. İşıqlar yanmır. Bu haqda tədbir görmək lazımdır.